Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və videonun yorum bölməsinə Qarabağ Azərbaycandır yazmağınızı unutmayın. İşğaldan azad edilmiş ərazilərdə bu günədək mühəndis istehkam bölmələri tərəfindən 27.960 hektardan çox ərazi minalardan təmizlənib. Bu barədə Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildirilib. Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin komandanlığı altında Azərbaycan ordusunun qələbəsi ilə başa çatan vətən müharibəsi nəticəsində azad edilmiş ərazilərimizdə mühəndis işləri davam etdirilir. Azərbaycan ordusunun mühəndis qoşunlarının hissə və bölmələri tərəfindən nəqliyyat vasitələrinin təhlükəsiz hərəkətini təmin etmək məqsədi ilə yollar minalardan təmizlənir. Mürəkkəb relyefli, o cümlədən çətin keçilən dağlıq ərazilərdə bölmələrin fəaliyyətini təmin etmək məqsədi ilə yeni təminat yolları çəkilir. Mühəndis qoşunlarının digər dövlət qurumları ilə qarşılıqlı fəaliyyəti nəticəsində mürəkkəb relyefli, o cümlədən çətin keçilən qayalıq ərazilərdə bölmələrin fəaliyyətini təmin etmək məqsədi ilə cari ilin oktyabr ayı ərzində 50 kilometrdən çox